Salam aleykum. Deməli, azot, hidrogen və NH3 yazıram. Başlanğıc, sərf və tarazlıq. Bunun tarazlıq qatlığı A, hidrogenda A, ammoniakda deməli 2-dir. Mən ammoniakın üstünə 2 yazıram. Burada 2 yazıram. Tapıram görüm bu nə qədər sərf olunur. Baxıram ki, bu 1 sərf olunur. Əvvəl A üstə gəl 1 idi. Çünki 1 sərf olunub, A qalıb. Sonra bunu tapıram, bu nə qədər sərf olunubdur. Baxıram ki, bu da 3 sərf olunub. Demək, bu da qabaq A plus 3 idi. Çünki 3 sərf olunub, A qalıb da. 3 sərf olunub, A qalıb. Deməli, əvvəl A plus 1 üstə gəl. A plus 3 bərabərdir 8 olub. 2A bərabərdir 4. A bərabərdir 2 olubdur. Demək, biz müəyyən elədik ki, deməli, burada artıq bunların miqdarı müəyyən oldu. Yəni, A artıq qatlıq baxımından 2 oldu. Bu da 2-dir, bu da 2-dir. Vəssalam, tarazlıq sabiti bərabərdir. Yuxarıda NH3-ün kvadratı, yəni 2-nin kvadratı. Aşağıda azot, vurulsun hidrogenin kubu, yəni 2-nin kubu 8 və 4 bölünsün. Deməli, 16. Doğru cavab 0,25 edəcək.